Salam, əziz tamaşaçılar. Hər vaxtınız xeyir olsun, dəyərli saz söz həvəskarları. Əzizlərim, bildiyiniz kimi biz hər dəfə Ozan Dünyası verilişində bir sənətkarın adını anırıq, bir sənətkarı xatırlayırıq, bir sənətkarın sənət dünyasına, poeziya dünyasına yelkən açırıq. Bugünkü sənətkarımız isə, bugünkü verilişimizin mövzu bahisi olan sənətkarımız isə cənnət köşələrimizdən biri olan Kəlbəcər mahalında böyüyüb boya başa çatmış, hələ gənc yaşlarından saza, sözə, poeziyaya böyük vurğunluq hissi keçirən bir insandan, bir sənətkardan Allah verdi, qəmkeşdən olacaq. Bugün mənim solumda əyləşən dəyərli ustadımızın oğlu Ramiz Qəmkeş verilişimizin qonağıdır. Ramiz müəllim, xoş gəlib, səfa gətirmişsiniz. Ondan sonra yenə Allah verdi Qəmkeş ocağının davamçılarından biri olan Xəqani Həbiboğlu bugün bizim qonağımızdır. Və bizim çox gözəl səsinə, avazına heyran qaldığımız Mehdi Kəlbəcərli bizim qonağımızdır. Ədalət Dəlidağlı əməkdar mədəniyyət işçisi bizim hamımızın çox sevdiyimiz Ədalət Dəlidağlı bugün bizim qonağımız olacaq. Bir də bir qonaq müğənnimiz var ki, o bizim birazdan verilişimizin irəliləyən dəqiqələrində mən onları sizə təqdim edəcəm. Mən istəyirəm indi hələ mövzumuza keçid almazdan əvvəl Allah verdi Qəmkeşin gözəl bir mahnısını tamaşaçılarımıza ərmağan eləyək, sonra verilişimiz yenə davam edəsin. Əflatına gülər nadan, qəfil ayağını səylənəndə, mərdi tənə söz öldürər gədə gəlib bəylənəndə. A
başı düzəldən gözün tökər Leyli, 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 leyli Balala, ay balala, ay balala, ay lay Maya gerdən çəkin yeydən Çəkib gedən Nər yorulub Eylələndə Leyli, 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 leyli Qazana, qim, qazana, qim, qazana Qəzabət gətirsən əgər Qaş düzəldən gözün tökər Maya gərdən çəkib gedər Nər yorulub əylənəndə Çox bilənlər danışdırar Çox bilənlər danışdırar Mənasızdır Yersiz avaz Yersiz avaz Yersiz avaz Yersiz avaz Qadana Qəmkəş ölsə yaddan çıxmaz Qəmkəş ölsə yaddan çıxmaz Doyur sədinə bala Söylən əldə qazana Söylən əldə qabala Söylən əldə qayəllər Söylən əldə Bilənlər danışsın az Mənasızdır yersiz avaz Qəmkeş ölsə yaddan çıxmaz Doğru sözü söylənəndə Mən ustadın ruhu qarşısında baş əyirəm Aşıq Mehdi, çox təşəkkür edirəm Çox sağ olun ki, dəyərli ustadımızı belə yad elədiniz Sizi müşayiət eləyən Balabançı qardaşımız Ələkbər Kəlbəcərliyə də dərin təşəkkürümüzü bildiririk Ramiz müəllim verilişə gələndə gözəl bir kitab ərmağan elədiniz. Allah verdi Qəmkeşin 85 illiyinə. Çox gözəl bir hədiyyədir. Bu mənim üçün ən əziz olan bir hədiyyədir. Bunu biləsiniz. Mən istəyirəm ki, indi bilirəm ki, tamaşaçılarımız çox həsrətindədir ki, bizə ümumi Allah verdi Qəmkeş barədə. Məlumat verilsin. İstəyirəm ki, Xəqani müəllimə söz verək. Xəqani müəllim, ümumi qəmkeş Allah verdi barədə tamaşaçılarımıza məlumat versin. Təşəkkür eləyirəm. Qəmkeş Allah verdi, Allah verdi və Allah verdi Əlioğlu 1932-ci ildə Kəlbəcər rayonu Şaplar kəndində Ziyala ailəsində doğulubdur. Qəmkeş Allah verdinin taleyi gətirmiş sənətkərdir ki, bütün çağdaşları, Qəmkeşdən böyük olan şairlərdə, kiçik olan şairlərdə, aşıqlar da, el, cəmaat hamısı Qəmkeş Allah verdiyini çox istəyiblər, çox seviblər və ona şeirlər həsr eləyiblər.
Qəmkeş özü sanki ona görə doğulmuşdu ki, bu qubarı könlünü dünyanın qabar könlünü nübar kəlmələrlə ala. Qəmkeş dünyanın insanların dərdini azaltmağa doğulmuşdu. Zarafat üçün elə söz tapırdı ki, elə anda elə söz tapırdı ki, o hamının xoşuna gəlirdi. Və təbii ki, mənim əmim kimi mən onu çox sevmişəm. O da məni çox istəyirdi. Bir dəfə mənə şeir yazmışdı, kitabına da daxil eləyib. Dedi ki, Qəqişnətə necə yazmışam? Mən sözsüz ki, çox sevinirdim ki, Qəmkeş kimi sənətkar mənə şeir yazıb, amma cavab verdim ki, Qəmkeş Firdovsi, Füzuli, Şirazi, Nizami, Səməd Furğun filan, Aşıq Ələsgər, Aşıq Alı, Dədə Şəmşir, Bəhmən, Sücət, bu aşıqları, bu şairləri sevən şəxsin indi Xəqani tərif eləməsi mənə qəribə gəlir. Bildi ki, zarafatdan başqa yolu yoxdur. Dedi ki, başın üçün Gülaram amma səni yaman çox istəyir. Gülaram amma biz də çox istəyirik, Qəmkeş də çox istəyirdi. Amma Qəmkeş Allah verdi, ədəbi zövqünü Gülaram amma kökləməzdi heç vaxt. Və Dədə Şəmşirlə çoxlu deyişmələri var və bir-birə çox böyük qiymət veriblər. Hər kəş öz böyüklüyü miqyasında. Dədə Şəmşirin bir bəndin deyim burada. Deyir ki, sənət baxçasının bağbanı Qəmkeş, Şəmşir qalasının bir yanı Qəmkeş. Oyanıb deyəndə dastanı Qəmkeş deyərsən, yaradıb saz bu dünyanı. Vəxt Məmməd İsmail, mən həmişə deyirəm, Borçalıdır, Təbrizdir, Tovuz Qazaqdır, Göyçədir, Kəlbəcərin saz qohumlarıdır. Məmməd İsmail Kəlbəcərə yazdığı məktubda yazırdı ki, Şəmşir olsa çətin məclis Qəmkeçə, sücayətin qoşmasından qəm köçə, özü kef qom, təxəllüsü Qəmkeşə, şeir sənət ocağına salamdır. Və mən hər Tovuza gedəndə deyirəm Məmməd İsmail, əleyküm salam. Bütün bunlar nəzərələrim. Məmməd Aslan rəhmətlik, Türk dünyasının könüllər şairi Məmməd Aslan iki şeir həsr elifdi Qəmkeş Allah verdiyə. Və Qəmkeşin həm də böyüklüyü ondadır ki, bu, ona həsr olunmuş şeirlərin əksəriyyətinə cavab yazmayıb. İndiki xüsusən gənc şairlər istifadə edir, məşhur şairə bir məktub yazır və o məşhur şair də buna cavab yazanda onu reklam eləyir ki, yəni, biz güya ki dostuq da, belə biz dəyişmişik, söhbətləşmişik və bu veriliş Qəmkeşin ölümündən uzun illər sonra baş tutursa, Təbrizdən bizim qonaqlarımız varsa, Azərbaycan Respublikasının digər güşələrindən və Kəlbəcərdən gələn əziz qonaqlarımız, əziz insanlar Qəmkeşi yad eləyirsə, deməli Qəmkeş bu gün də sağdır. Əlbəttə. Və icazə versəniz, Qəmkeş rəhmətə gedəndə ona yazdığım şeirlərdən birini deyərdim. Buyurun, buyurun. Bir həzin layladır, ayana tərtər. Sənin şux nəğməkar balan yatıfdır. Qübarıq dünyanın qabar könlünü nübar kəlmələrlə alan yatıfdır. Qara lalə açıb gəncə çölləri. Lələm gəzif deyər kərəm elləri. Durnam qəmkeş köçür tökün telləri. Karvanı yollarda qalan yatıfdır. Allahın işığı nurudu Qəmkeş, gözümdə mürovdan iridi Qəmkeş, Xəqəni həmşə diridi Qəmkeş, o məzarda yatan yalan yatıbdır. Eşq olsun, sağ olun. Çox sağ olun, çox sağ olun Xəqəni. Minnətdaram sizə. Əsl sənətkar odur ki, özündən sonra izi qalır, sözü qalır. Bax, görürsünüz, bu saat nəinki Kəlbəcər bölgəsindən, hansı bir bölgədən Allah verdi Qəmkeş barədə, kimə bir sual versəm, valla o şeirlə cavab verəcəkdir bizə. Dəyərli ustadımızın ruhu şad olsun. Mən istəyirəm ki, onun ruhunu şad eləmək üçün indi bir müğənni dostumuzu dəvət eləmək istəyirəm. Nizami Kəlbəcərlini dəvət eləmək istəyirəm ki, qoy onun ruhuna görə hansı mahnını ərmağan eləyəcək, biz də eşidək, hörmətli tamaşaçılarımızda. Buyursun Nizami müəllim. Zəhmət hünər vətəni Türk sevərlər məskəni Zəhmət hünər vətəni Sənə qoşdum nəvməni Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım
şərəfim, şöhrətim, şanım. Harda vardır belə dağlar, harda vardır belə dağlar. Fəti dost ilə bağlan mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Əsirgəməz töhfəsin, min bir nimət süfrəsin. Əsirgəməz töhfəsin, min bir nimət süfrəsin. Dosta açar süfrəsin, mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Fəti dost ilə bağlar mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Mənim Azərbaycanım, şərəfim, şöhrətim, şanım. Çox sağ olun. Gülümsəyib elə baxdın, bir od saldın cana gözəl. Camalının şöləsinə olmuşam pərvana gözəl. Qara qaşın, qara gözün susuyubdu qana gözəl. Mən ki səni görən gündən olmuşam divana gözəl. Sən dərdimin dərmanısan, gəlmişəm dərmana gözəl. Yanağını görsə əgər, lalə utanar allanar. Ləçəyinə qara düşər, buxağın kimi xallanar. Ayağını görsə kəhlik, uçar dağlara yollanar. Dodağını görsə arı, şəhdinə qonar ballanar. Unudar tər çiçəkləri, səni çəkər şana gözəl. Ya həyat ver aşıqinə, ya da yandırıb kül eylə. Ya bazarda miskərə ver, ya da qiymətli pul eylə. Ya qov cinan dərgahından, ya istəyin qəbul eylə. Qəmkeş keçibdi canından, gəlibdi qurbana gözəl. Gəlibdi qurbana gözəl. Qəmkeş Allahverdinin hər bir misrasında həm gözəllik var, həm məhəbbət var, həm vətənpərvərlik var. Mən o insanı cəmi, əziz tamaşaçılar, bir-iki dəfə belə görmüşdüm Respublika Sarayında Aşıqlar haqqında konsert proqramı var idi. Orada görüşmüşdük. İnanın ki, o insanın nə söhbətindən, nə cöhrəsindən, nə avazından doymaq qeyri-mümkün idi. Mən istəyirəm yenə musiqi aləminə səyahət eləyək, Ədalət Dəli Dağlıdan gözəl bir ifa səslənsin, bir yerdə dinləyək. Thank you.
çalış. Çalış bu dünyada yaxşılıq eylə. Dövrən sahibinə dövrən qalmadı. Bostanlar əkildi şahlar yurduna. Viran olduq çox haniman. Qalmadı. Bir vaxt İskəndərə can dedi zaman. Tacı taxsız quru çöldə verdi can. Dəli Çingiz ovcu ilə içdi qan. Oldu öz qanına qaltan. Qalmadı. Torpağa neçə min xaqan, nağıllara dönüb neçə qəhrəman, aman şəhdirənlər istəyib aman, yaratdığı qanlı divan qalmadı. Qəmkeş, qəmkeş şeir sənət deyildi asan. Nə Nizami, nə Füzuli olmazsa. Eh, gedəcəksən, gedəcəksən bu dünyada qalmazsan, sənin kimi çox natavan qalmadı, qalmadı. Ustada rəhmət. Ruhu qarşısında baş əyirəm. Ədalət Dəli Dağlıya bu gözəl ifasına görə çox-çox təşəkkür edirik.
Ədalət müəllim, yəqin ki, dəyərli ustadla bağlı sizin də xatirələriniz olmamış olmaz. Mən istəyərdim ki, elə mənim üçün də maraqlı olardı, tamaşaçılarımız üçün də. Sizin ustadla bağlı hansı xatirələriniz var? Biraz həmin xatirələrdən danışaq. Birinci, mən Dünya Televiziyasına təşəkkür edirəm. Belə bir veriliş, ümumiyyətlə, Dünya TV-nin bütün verilişləri gözəldir. Bəli, bəli. Dünya seyr eləyir bunu. Və ikinci də ki, Ozan Dünyası verilişi. Mən alqış deyirəm, üçüncü də həm də bu verilişdə oluram. Dəvətinizə görə sağ olun. Bugün böyük bir ustad, həqiqdən də gözəl ustad, gözəl şəxsiyyət, gözəl belə mədəni, əsil, sənət adamı, el adamı mənim birinci ustadım Qəmkeş Allahverdi haqqında bu veriliş ərsiyə gəlib. Sağ ol, əziyyət çəkmişsiniz. Burada mənim ustadımın övladı Ramiz Qəmkeşə və onun qardaşı oğlu şair Xəqani eşq olsun deyirəm, Xəqani qardaşım. Mən 13-12 yaşımdan sənətə həvəsli vaxtlarımdır. Elə rəhmətli özün görməmişdim. Allah verdi, əmi deyirəm, dayı deyirəm, ona biz dədə də deyirdik. Çünki onun ocağında biz böyümüşük. Onun sözlərini səhv düz öyrənmişdim də, aşıların dilindən, öz dilindən oxuyurdum. Sonra tale elə gəldi ki, uşaq aşıları ansamblı yarandı Kəlbəcər rayon Aşıq Şəmşir adına mədəniyyət evinin nəzdində. Orada rəhmətli, ümumiyyətlə Kəlbəcər aşıqlar diyarı idi, Aşıq Əliş Quliyev idi, xalq aşıqları ansamblının sədri isə Qəmkeş Allahverdi idi. Biz öyrənirdik, sonra gəlirdi aşıqlar xora, festivallara zada gəlirdik Bakıya. Bir gün uşaq aşıqlar ansamblının xüsusi proqramı vardı. Mənim biraz çılğınlığımı, saz əlimdə belə biraz ecazgarlığımı görəndə ustadın diqqətini çəkmişdim. Gəldi konsert qutarından sonra məni çəkdi, oturduğu yerdə dizinin gözünə, üzümdən öpdü. Dedi, oğul, sən çox istedadlısan, sənin məharətin qəşəkdir, məni bəyəndi. Dedi, sən özümə şəhərt göz. Mən də udğunmuşam ki, ustadın yanına nə danışa biləm. Elə ancaq deyirəm, sağ ol. Heç də deyə bilmirəm. Sonra zaman elə gəldi ki, mən uşaq aşıqlar ansamblının nəzdində böyüdükcə, gənc aşıqlar ansamblının tərkibinə keçəndə, Allah Əliş Quliyevə də rəhmət eləsin. O da bizim sədrimizdir. Qəmkeş Allahverdiyinə, onlar möhkəm dost, ikisi də böyük qəşək ustadıdır. Və Allahverdi daim məni götürdü, ustad aşıq, Qəmkeş Allahverdi. Məni götürdü, gənc aşıq, şagird, 8-ci sinif doğuydum. Onun səhnə mədəniyyəti, diksiyası, oturuşu, duruşu, danışığı, dastanı, oxumağı, havacatı, hamısını mənə yavaş-yavaş, birinci mənə bir nətər öyrətmiş, deyirdi, oğul, birinci sazı tutanda, bax ustadlara, oturuşuna, duruşuna, yerişinə, çalışına və bir də güzgüdə özümə bax. Nə gözəl. Mən Allahverdi daimlən, ustadımla 12 il sənətə getdik. Böyüdükcə mən öz toylara aparırdı. Onun şagirdləri çoxudur Kəlbəcərdə. Salam göndərirəm Nizamiyyədə, rəhmətli Bəhmanı da onun şagirdi. Çoxudur. Aşıq Bəhmənidir. Və mən Allahverdi daimlən, Qəmkeşlə neçə il işlədim onun kənd toylarında, istəyirsən rayondan kənar rayonlarda onun oturub, yatıb durduğunu görə bilmədim. O qədər şirin söhbət eləyirdi ki, İstisuda konsertlər olurdu, Kəlbəcər istisuyunda. Biz də mədəniyyət evinin tərkibində gelirdik. Mənim də 20 yaşım vardı, qəşək, şıvırtı vaxtlarımıdır. Dururdum, saç çalırdım, zal məni qarşılayırdı ki də həm. Öz-özümə deyirdim, əşi dayı, indi belə çaldım. Allahverdi dayı, bəs söz verilirdi. Hamız oxuyur. Elə bil ki, bir zəlzələ qopdu, dünyanı yığdı, apardı, dağıtdı. Bax, usta deyilədi. Usta söhbət eləyəndə heç kəsin ağına düşmürdü ki, birini də oxu. Özün Allahın yazığı gəlsədi, milləti öldürürdü. Sonra oxuyurdu. Sonra Koroğlu dastanından söhbət edirdi. Olurdu Koroğlu. Yahya bəy Dilqəmlən, Əsli Kərəmlən. Obrazdan obraza girməyə başladı. Obrazdan. Deyirdi ki, mənə deyirdi ki, aşıq bir sənətdə 3 nəfərə əvəz eləməlidir. Həm aşıq, həm oxumaq, həm də aktyorluq, həm də gözəl müəllim. Allah ona rəhmət eləsin. Özü də şair idi, bədahətən. Bir gün mənə Gəncədə qaşın düşmüşü, bir 2-3 il keçib. Mən Yarıq Kərəmi çaldım, xoşuna gəldi, dedi ki, sabah saat 11-də gələrsən Aşıqlar Birliyinə, Gəncə Aşıqlar Birliyinə. Dedim, baş üstə.
Dedi yadından çıxmadı. Dedim usta, sizin tapşırığınız bəyən bizim yadımızdan çıxasıdır ki. Dedi, dedim get. Gəldim saat 11 idi. 5 dəqiqədə tez gəlmişdi. Gördüm çay içir. Aşılarlar orada, aqsaqqal aşılar vardı. Çıxartdı mənə belə bir şeir təqdim elədi. Dedim onu oxuyarsan. Oxudum, mənə bir qəşəng şeir yazmışdı çalğıma. Hə, dedim usta, mən xoşbaxtam ki bu şeirin bir bəndinə, iki bəndinə, bir 7-8 bəndidir. Layiqamsa mən özüm çox xoşbəxt sayıram. Dedi oğul, get, sənətdə sənə halalçılıq verirəm, uğurlar arzulayıram. Amma bacar səbrini yaxşı elə. Deyir ki, Mahmud Ərzurumda düşər borana. Kərəm yanar ədalət saz çalanda. Neçə qara keşiş xaçın sındırar, dinin danar ədalət saz çalanda. İlahidən seyirlənib bu əllər, barmağında vərdə gəlir könüllər. Möcüzə var, ağırlanar dəlilər, pir dolanır ədalət saz çalanda. Allah ona rəhmət eləsin. Onun şeirlərində bir çağırış var, bir mübarizlik var onun şeirlərində. Verilişimizin bu məqamında bizim o taydan bizə təşrif buyurmuş Qədir Rəsulinin də ifasını dinləyək, sonra yenə xatirələrimizdən danışarıq. Buyursun Qədir Rəsuli. Dünyanın yoxdur bəfası Ya Rəb, yaxçıları dərdə düşməsin Hər kimin qəlbində yoxdur yamanlıq Yaman yerdə, yaman dərdə düşməsin Hikmətli sözlərdən qurduq bir qalahım Əhsən o kimin siyahım Əqlində qalay qala Əqlində qala Əqlində qalay Çiçiya dadını Leyla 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 Hayali yola her şimin üzünden her dadı şimasin her dadı şimasin her dadı şimasin Hökmətli sözlərdən qurduq bir qala, əhsən o kimsiyə ağlında qala, ya kişi, ya qadın hayalı ola, heç kimin üzündən pərdə düşməsin. Gələyim
keş yaz yarad al dey haran bansu da heşme kalmadı bi dövren kalmadı bi dövrey abela talih kismet niye paylayay zaman hem yoksulluğu zelliği merde düş Mesih yok anayım kurbayın Öz alayım kurbalayım Gemçeş yaz yarat az dey her an Onsuz da heşşese kalmaz bu dövren Talih kismetini paylayan zaman Yoksulluk zelillik merde düşmesin Qadir Bey'ə çok çok teşekkür ederim Çok sağ olsun Ələkbər qardaşımıza da dərin təşəkkürümüzü bildiririk bu gözəl ifaya görə. O vaxtlar Pəri Məclisi qonşu kanallarda tez-tez fəaliyyət göstərirdi və həmin məclisə bir xanım aşığımız gəlirdi, Aybəniz Laçınlı. Hər dəfə bu xanım gələndə ancaq Allah verdi qəmkeşdən oxuyurdu. O qədər həvəslə O ustadından danışırdı ki, o qədər həvəslə onun şeirlərini oxuyurdu ki, uşaqlıqdan çox həvəsindəydim, çox marağındaydım ki, Allah verdi qəmkeşi, mən də görəm. Axır ki, bir gün mənə də nəsib oldu, bir konsertlərin birində görüşdük və bayaq ədalət qardaşımız danışdı ki, xeyir dua verdi mənə. İnanın ki, o ustaddan mən də xeyir dua almışam, mən də xeyir dua almışam. Və həmişə deyirdi ki, Pəri Məclisini izləyirik biz. İzləyirik, həmişə mən sonluqda oxuyurdum da, yəqin ki, sizlərin yaddaşında olar o. Deyirdi ki, verilişin sonunu gözləyirdim ki, görüm mənim bu balaca qızcığaz balam sonluqda nə oxuyacaq bizə. Mən bugün nə xoşbəxt sayıram özümü ki, mən Allah verdi qəmkeş haqqında veriliş aparıram. Valla, doğrudan da dünya... televiziyası sağ olsun, var olsun ki, bu imkanları bizə verir. İstəyirəm, indi Aşıq Mehdi ustadımız haqqında kiçik bir söhbət eləsin bizə xatirələrindən. Çox sağ olun, Zülfiyə xanım, mən sizə dərin təşəkkür edirəm. Məni bu gözəl verilişə dəvət elədiyinizə görə, mən Dünya kanalına öz adımdan, bütün aşıqlar adından, bütün aşıqsevər, Cəmaatımız adından, xalqımız adından dərin təşəkkürümü bildirirəm Dünya TV-nin bütün işçilərinə, rəhbər işçilərinə və bu layihənin rəhbəri Böyük bəy Ələkbəroğluna. Sizə dərin təşəkkür edirəm ki, gözəl veriliş açmışsınız. Həm də təbrik edirəm, uğurlu olsun. Çox sağ olun, təşəkkür. Çox bahamlı verilişdir. Mən ustadımızı, Allah rəhmət eləsin, bir neçə dəfə məclisində olmuşam, görmüşəm, amma Ən yadımda qalan gözəl bir vaxtı 94-95-ci illər olardı təminən. Dəyəq adını çəkdiniz, mən salamlayıram Aşıq Aybənizin. Bacısı gildə bir məclis var idi. Bacısını yoldaşı Həmid dayı məni çağırdırmışdı. Mən çox istəyirəm o xanımı. Çox gözəl bir xanımı. Mən Dərdər ağının Yenidaş kəndində məskunlaşmışdı o Həmid dayı gil. Onun uşaqlarının birinin kiçik toyudu. Bizi də ailəvi olaraq çağırmışdılar atam gildə, mən də getdim. Belə bir uzun yer var, orada cəmaat əyləşib o tay, bu tay gördüm. Allah verdəmi, Allah rəhmət eləsin. O baş bu baş bir dastandı, danışa-danışa, əyəq üstə qurumuşam, cəmaat oturub. Mənlə gələn qohumlar əyləşib, mən qalmışam əyəq üstə. Çox gözəl, natiq danışığı. Dastanı ilə danışırdı ki, adam... Həmin hadisəni yaşayırdı. Məsələn, Abbas Gülgəzdən danışırdı, elə bilirdin ki, bax, Abbas gözün qabağında gedir, Gülgəz axtarır. Bax, hər şey öz yerində. Şeirlərindən də ki, bütün xalqımıza məlumdur gözəl şeirləri. Bir həmən məclisi idi, Aşıq Aybəniz birini oxudu, arada məni də çağırdılar ki, bəs Allah verdəmi, bu uşaq da oxuyur, bacarır bir... Buna bir qiymət ver, məndən iki dənə hava istədi, yumuşaq havalar. Biri bu bəyəq oxuduğum dubiyyətini istədi, bir də dedi cəll oxu. Birim baş kökdə, birim ruhani kökündə, iki dənə hava, ikisini də oxudum, əlini vurdu kürəyimə, dedi oğul, sən aşıq olacaqsan.
mən sana qiyməti verdimsə, mən hər adama demərəm səndən aşıq olacaq, amma sən aşıq olacaqsan, amma çalışsan. Belə də o məclis gözəlliklə davam elədi. Mən yaddaşımda, ən yaddaşımda qalan gözəl günlərdən biri ustadın həmin o kiçik toyda onun iştirakı o toya aparmaq oldu. Həmişə sevə-sevə onun şeirlərini dinləyirəm, oxuyuram. Toylarda o tayda Təbrizdə, Tehranda, İranın bir neçə yerlərindəki toylarda oluruq. Vallahi orada verilən istəklərdən çox bilirlər onlar. Qəmkeş Allah verir də. Bəli, bəli, bizdən çox bilirlər. Bax, tələb budur. Çoxu qəmkeş Allah verir. Çünki əsl sənətkar odur ki, onun şeirləri sərhəd tanımasın. Bəli. Allah verdi qəmkeş elə sənətkarları tanıyır. Sağ olun, mən yenə ustadımızın ruhu qarşısında baş əyirəm. Çox sağ ol, çox təşəkkür edirik Mehdi, çox sağ ol. Biz nə qədər elə bilirəm danışsaq da, nə qədər ondan ustad barədə nə qədər xatirələr söyləsək də buna bizə bir veriliş nədir ki, bizə min verilişlə bəlkə də azlıq eləyərdi. Mən istəyirəm ki, bayaqdan biz hamımız danışırıq, amma ustadımızın oğlu sakitcə əyləşib. İstəyirəm indi Ramiz müəllim danışsın. Bizə ustadımız barədə Ramiz müəllim nə danışa bilər, buyursun. Çox sağ olun Zülfiyyə xanım, mənə söz verdiyinizdən görə. Bu Dünya TV minnətdarlıq bilirəm. Sizə yaxşısınız. Böyük bəy sizə. Bu işi gördüyünüzü elə bir xeyirxah iş görürsünüz. Onsuz da aşıq sənəti xeyirxah işdir. Xeyir işlərə gedər. Sizin əlinizdən ancaq xeyir iş gələr. Allaha şükür ki, belə bir layihə də hazırlamısınız. Hər kəs adından gözəl bir layihədir, uğurlu olsun, minnətdarlıq edirəm. Burada söhbət mənim atamdan gedir. Hər bir ata öz valideyn üçün gözəldir. Yəni, bütün ölən valideynlərə rəhmət eləsin, mənim atamı da yad edirsiniz. Hər kəsə, bütün gələn qonaqlara, siz mənim atamın ruhu qarşısında baş əymişsiniz, mən də sizin qarşınızda baş əyirəm. Bu il atamın 85 illiyidir, tamamlanır, tədbirlər başlayıb. İndi də büyündə bu layihələrdən bir hissədir, siz o qonaq elədiniz öz işinizdən, çox sağ olun. Qəmkeş 85 adlı bir kitabı çıxdı bu il, bir neçə gün bundan qabaq işığınızı gördü. Beşinci kitabı datamın, iki dənə kitabı İranda çıxmışdı, sağ olsunlar oradakı yoldaşlar, Təbrizdə çıxmışdı. Üç dənə də kitabı burada, dördüncü kitabdır bu, bu Azərbaycanda çıxan kitab. Və biz qardaşlar Qəmkeş övladları tədbirləri başlamışıq. Allaha şükür ki, Qəmkeşin ocağında şairlər də qalıb və yaxşı övladlar qalıb. Atamına məxsus bir kəlmə deyim, həmişə deyirdi ki, yaxşı atanın oğlu olandansa, yaxşı oğul atası olasın. Allaha şükür ki, atamın o sözləri yerin tapıb. Biz övladları, yaxşı övladlarıq və atamın yolunu da aparırıq və həm davam elətdirir şeir sayəsində, həm də tədbirlərini, kitablarını qoymuruq yaddan çıxsın. İnşallah da televiziyadan da, Dünya TV-dən də bir istifadə eləyim minnətdarlığımdan başqa. Bütün qəmkeş sevərlərə məlumat bildirim ki, bu il 85 illiyinə münasibəti ilə kitabın həmi çıxmağı ilə təqdimat olacaq Gəncədə. Dram teatrda keçirəcək, vaxtını dəqiqləşdirib, yəqin ki, televiziya vasitəsi ilə deyəcəyik. Bütün qəmkeş sevərləri dəvət edirik Gəncəyə və yenə əlavə olaraq Dünya TV-ni, quruluşçunu, rejissoru, əziyyət çəkənləri, hər bir kəsi minnətdarlıq edirəm və çox sağ olun deyirəm hər kəsə. Mən istəyirəm ki, bugün verilişimizdə iştirak elədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda dərin təşəkkürümü bildirim. Ramiz müəllim sizə, şair qardaşımız Xəqani müəllim sizə, Mehdi qardaşım sizə, Ədalət müəllim sizə və bizim İrandan təşrif buyurmuş Qədir bəyə, Nizami Kəlbəcərliyə və təbii ki, bu əziyyəti, bu işdə əziyyəti olan hər bir kəsə, Böyük bəy Ələkbər oğluna təşəkkür eləyək və təbii ki, Dünya TV-nin rəhbərliyi başda olmaqla, başda əyləşəndən qapıda durana qədər hər bir kəsə dərin təşəkkür eləyək ki, bu imkanı bizə yaradırlar. Biz az da olsa, az da olsa ustadlarımızı yad eləyə bilirik. Neçə ki sazımız var, sözümüz var, neçə ki ozan sevərlərimiz var. Demək ki, Allah verdi qəmkeş kimi ustadlar da hər vaxt yaşayır və yaşayacaq. Sonluqda mən də istəyirəm ki, dəyərli ustadımızdan
bir mahnı oxuyum. Amma dəyərli qardaşlarımdan xahiş eləyəcəm ki, arada saz çaldıqca şeir deyilsin. Və bununla da verilişimiz sona çatdı deyirik. Sağ olun, sağlıqla qalın. Bir quş olam, uçam gedəm ay ellər, dağların başına dolanam gələm. Həsrət gözlü bulaqlarla öpüşəm, səhərin şehinə bulanam gələm. Vətənimin sınan qolu Kəlbəcər, var ilə dövlətlə dolu Kəlbəcər. Görsəm ki talanıb ulu Kəlbəcər, mən də ürəyimdən talanam gələm. Qəmkeşəm qaşqınlıq yamandı, yamandı, dərgin əlindən aman, əl aman. Xaraba məhləmdən ayrılan zaman, hicranın oduna qalanam gələm. Mən də ürəyimdən talanam gələm. Araz yaman səl qalaxır, o sahildən bu sahildən. Araz yaman səl qalaxır, o sahildən, bu sahildən. İki qardaş həsrət baxır, o sahildən, bu sahildən. İki qardaş həsrət baxır, o sahildən, bu sahildən. Qəm səni özünə arxa bilirdi, niyə yetim qoydun qəmini qəmkeş? Qəm çəkdin arılar bal çəkən kimi, elə örgənmişdin çəmini qəmkeş. Bahara gecikdin, yaya gecikdin. Sevincə gecikdin, toya gecikdin. Görmədin bir dəfə haya gecikdin. Ötmədin niskilin dəmini qəmkeş. Zaman səni kimi ustad yetirdi, heyf ki ömrünü qərib bitirdi. Saz sevənlər Azərbaycan bir gözəl aşıq şair itirdi. Xəqani üstə gəl əmini qəmkeş. Ürəkləri kül eyləyir, böyülür şan-şan dil eyləyir, iki gəlin əl eyləyir bu sahildən, o sahildən. Qəmkeş, daha bəsdir, yetər, sonsuz imiş bu qəm, qəhər. Azərbaycan müsal istər bu sahildən, o sahildən. Sadə rəhmət. Buyurun Zülfiyyə xanım, eşq olsun sizin gözəl sənətinizə. Qəmkeş bəsti daha yetər, sonsuzdur mu bu qəm qəhər? Qəmkeş bəsti daha yetər, sonsuzdur mu bu qəm qəhər? Azərbaycan müsal istər o sahildən, bu sahildən. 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 O sahildən.